Və dəyərli müştərilər, görürsə proyektordur. Ağ şəhərdəyik. Və aparat, yəni istədiyim səviyyədə bir dənə aparat qoydum. Yəni ideal şəkildə. Aparatın sürətini sizə göstərmişəm, yəni ehtiyac yoxdur da. Həmişə ümumiyyətcə obyektlərə, evlərə beləncə sürətli aparat qoymaq lazımdır ki, yəni müştərilər gəlib gedir, aparat fikirləşməsin. Görürsüz necə işləyir. Adicə məsəl üçün bax ana menüyə gəlir, açmağını görürsüz, aparatda gecikmə yox. Bir dənə interneti yaxşı olsun da, yəni interneti stabil olsun, oynamasın. Yəni kanallar ideal şəkildə işləyəcək. Heç bir sıxıntı yaratmayacaq. Tək ki internet yaxşı olsun. Yəni internetini də yoxlayıram buradan. Birinci həmişə interneti yoxlayın. Aparata nə qədər gəlir? Görürsüz, məsəl üçün LAN-la taxmışıq, gəlir. Həmişə də burada yüklənməni yoxlayın. Yüklənmə yaxşıdırsa, burada 80, 90, 100 olmasın. Donma olmayacaq. Tam yoxlayırsan, ideal şəkildə təhvil verirsən, beləcə heç bir problem olmur. Qəşəng də işləyir. Səs sistemi də burdadır. Bu aşağıdadır.